Axşamınız xeyirli olsun əziz tamaşaçılar. Diqqət efir başlayır. Həftənin hadisələrinə nəzər salırıq. Bundan başqa maraqlı və önəmli mövzularla bağlı əməkdaşlarımızın araşdırmaları var. Odur ki, yaxın əyləşin başlayırıq. Əziz tamaşaçılar, bu həftə bütün diqqətlər Şuşa-Xankəndi yoluna yönəlmişdi. Azərbaycanın Qarabağ İqtisadi rayonunun Rusiya sürməlamlarının nəzarətində qalmış hissəsində baş verən ekoloji terror və qanunsuz istismar ictimai fəalları etiraz aksiyasına sövq etdi. Dövlət qurumlarının ərazidə monitorinq aparmasına şərait yaradılması, Laçın yolundan hərbi məqsədlərlə istifadənin dayandırılması tələb edildi. Ermənistan tərəfi yenə də bundan şov düzəltməyə bizə qarşı qara yaxma aparmağa cəhd etdilər. Amma Xankəndi Laçın yolunu Azərbaycan bağlamayıb, bu yoldan dinç erməni vətəndaş rahat şəkildə istifadə edə bilər. Əgər Xankəndində humanitar böhran yaranıbsa, buna görə məsuliyyəti Arutunyan və Vardanyan başda olmaqla separatçı quldurbaşlar daşıyır. Əməkdaşımız Tehran Orucuoğlu həftə boyu aksiyanı izləyib, etirazlara hansı məqamların səbəb olduğunu, onun necə nəticələrcəyi ilə bağlı maraqlanıb, aksiyacıların tələblərinə baxmayaraq, sülh məramların komandanı General Andrey Volkov onların qarşısına çıxmağa cəsarət tapmayıb. Belə görünür ki, onun bölgədəki fəaliyyətinə son, sülh məramların mövcudluğunu isə sual altında qoya bilər. Necə oldu da aksiyalar bu nöqtəyə gəldi, çatdı. Bilirik ki, Ekologiya Nazirliyi Rus sülh məramlıları ilə birlikdə ərazidəki çirklənmənin ölçülməsi üçün araşdırmalar aparacaqdı. İlk nöqtədə təbii ki, buna nail olduq, lakin sonrasında aksiyaların şahidi olduq. Aksiyanın əsas hədəfi və məqsədi Azərbaycanın Qarabağ bölgəsində olan yataqların, əlvan metal yataqlarının separatçı rejim tərəfindən qanunsuz olaraq istismarına, yataqlardan Azərbaycanın müvafiq dövlət qurumlarının monitorinq aparmasına, mani olunmasına qarşıdır. Əgər bu vətənimizdə, bu torpağımızda qalacaqlarsa, özləri də ağacımızın, yeraltı sərvətimizin, yerüstü sərvətlərimizin məhv olmağına onlar da yox deyəcək. Azərbaycanın təbii sərvətlərinə qarşı olan terrora yox deyirik. Azərbaycanın yeraltı, yerüstü sərvətləri, faunası, florasına toxunan əllərin qırılmasını istəyir. 6-cı gün olmasına baxmayaraq, aksiyalar böyük sürətlə davam edib. Bir çoxları qeyd edir ki, Laçın yolunu Azərbaycanlılar bağlayıb, amma əslində bu belə deyil. Bizim istəyimiz Xankəndi istiqamətində hərəkət etməkdir və hər hansı bir erməni avtomobili buradan keçsə, Azərbaycanlılar buna heç bir maniyə yaratmayacaqlar. Əslində yolu bağlayan da məhz Rus sülh məramlılarıdır. Etirazçılar Rusiya Federasiyasının sülh məramlı kontingentinin müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərində qeyri-qanuni istismar olunan Qızıl Bulaq Qızıl Yatağı və Dəmirli Mis Malibden Yatağında monitorinq aparılması üçün şərait yaradılmasını tələb edirlər. Onlar sülh məramlıların komandanı Andrey Volkovdan yaranmış vəziyyətlə bağlı görüş istəyirlər. Səbəcədə sülh yatağı var ki, onun bir hissəsi Azərbaycan və bir hissəsi Rus sülh məramlıları nəzarəti altında hal-hazırda işlənməkdədir. Lakin məhz Rus sülh məramlıları nəzarəti altında bölgədə olan yataqlarda da ekoloji terror həyata keçirilir. Azərbaycanın təbii sərvətləri istismar olunur, qeyri-qanuni şəkildə istismar olunur. Azərbaycan təbiətini zərər vuracaq formada bu istismar həyata keçirilir. Vaxtilə işğal altında olmuş ərazilərimizdə 160-dan artıq faydalı qazıntı yatağı mövcud olubdur ki, bunları da Ermənistan müxtəlif xarici şirkətlərlə işbirliyi şəraitində qeyri-qanuni istismar edibdir və külli miqdarda vəsaitlər əldə olunubdur. Ermənistanın Azərbaycana qarşı törətmiş olduğu ekoloji terrora görə də ciddi məsuliyyətə nail olmaq üçün kifayət qədər dəlil, sübutlar mövcuddur. Eyni zamanda hüquqi əsaslar da olmaqdadır. Ekoloji aksiyanın davam etdiyi bir zamanda Ermənistan tərəfindən bastırılan minaların partlaması nəticəsində Kəlbəcər rayonunun Çıraq kəndi ərazisində 7 nəfərin yaralanması və 1 nəfərin şəhid olması etirazları daha da alovlandırdı. Artıq bir neçə gündür davam edən aksiyalarda şüarlar da dəyişib. Bundan qabaq biz yalnız ekoloji şüarları işləyirdiksə, bu günləri Vardanyan, rədd ol, Qarabağ Azərbaycandır, Azərbaycan əsgərinin yanındadır kimi şüarlar işləyirik. Mənim bura gəlmə məqsədlərimdən biri ekoloji terrorə son qoymaqdır. Lakin şüarlarımızı dəyişdirdik. Bunun da əsas səbəblərindən biri 8 dənə Azərbaycanlının minaya düşməsidir. Bu çağırışlar Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində baş verən qanunsuzluqlara qarşı ictimai qəzəbi və tələbin məntiqi nəticəsidir.
nəticəsidir. Bütün bu baş verənlər zülməramların Azərbaycandakı fəaliyyətini bir mənalı olaraq destruktiv adlandırmağa imkan verir. Çünki neytral mövqe sərgiləməli olan bu sülh təəssübkeşlərinin Azərbaycan bölgəsinə yerləşdirildiyi elə ilk günlərdən tərəf saxladıqlarının və bir sıra qanun pozuntularına yol verdiklərinin şahidi oluruq. Birinci növbədə onların 9 noyabr bəyannaməsinin 3-cü və 4-cü bəndlərinə görə sayları 1960 nəfər olmalıydı. Lakin görürük ki, onların sayları artıq bir neçə mini aşır. İkincisi, onların silahları, müəyyən silahlar vardı ki, bölgəyə gətirilməməli idi. Amma bugün orada dayanan Azərbaycan sivil insanına qarşı əlində pulemyotla dayanan Rus sülhməramlısının formasından görüntüsünü məlumdur ki, onlar nəzərdə tutulanan artıq silahlarla bölgəyə gəlmişlər. Bəs sülhməramlıların bugünkü davranışı Rusiya rəsmi dairələrinin mövqeyini ifadə edirmi? Birbaşa ifadə edir. Prezidentlərin dərhal danışıqları oldu Vladimir Putin təşəbbüsü ilə. Və elə hesab edirəm ki, hələ də bölgədə proseslərin davam etməsinə yönəlik siqnallar var. Modul tipli artıq yataqxanalar yerləşdirilir Ruslar tərəfindən. Bu da onu deməyə əsas verir ki, görünür proseslərin uzun müddətli davam etmə proqnozu var. Baş verən proseslər daha bir sual yaradır. Sülhməramlıların yaratmaz fəaliyyəti davam edəcəyi təqdirdə onların ərazidə növbəti 3 il üçün qalması nə qədər realdır? 2020-ci il 10 noyabr tarixində imzalanmış birgə bəyanatda sülhməramlıların ərazidə yerləşdirilməsi müddəti və prinsipləri aydın ifadəsini tapıbdır. Sülhməramlıların fəaliyyət müddətinin sona çatmasına 6 ay qalmış, tərəflərdən hər hansı birinin narazılığı olmazsa, onda müddət avtomatik uzadılacaqdır. Yox, bizi hansısa məqamlar narahat edirsə, hesab edirəm ki, onunla bağlı gələcəkdə bizim rəsmi mövqeyimiz də olacaq. Ümumilikdə isə bu aksiyaların nə qədər müddətə davam edəcəyini tam olaraq demək mümkün olmasa da, görünən odur ki, bir əzim var və istədiyimizi almayana qədər bu aksiyalar heç də sonlanmayacaq. Qızılbulaq və Dəmirli ekoloji terrora məruz qalan ilk yatağımız deyil. Bundan öncə də 30 illik işğal dövründə Ermənistan Qarabağ və Şərqi Zəngəzurdakı qiymətli metal yataqları qanunsuz istismara məruz qoyub. Amma daha yetər. Azərbaycan işğala son qoyduğu kimi öz ərazilərində ekoloji terrora, qanunsuz istismara da son qoyacaq. Təbii ki, Ermənistan buna qədər etdiklərinin də cəzasını çəkəcək. İllər ərzində talanmış sərvətlərimizin hesabı onlardan soruşulmalıdır. Məlumdur ki, Azərbaycanın qızıl və digər metal ehtiyatları Kiçik Qafqazda əsasən qərb rayonlarımızda yerləşir. Bəs bu yataqlarda nə qədər qızıl ehtiyatı qalıb, onların daha səmərəli istifadəsi üçün hansı addımlar atılmalıdır? Aytəkin Cəlali mövzuya nəzər salıb gəlin izləyək. Azərbaycanda əsasən Kiçik Qafqaz vilayətində və Naxçıvanda qızıl yataqlar var. Qızıl yataqlarının 5-i Şərqi Zəngəzurda və Qarabağda yerləşir. Daşkəsən və Gedəbəydə polimetal filiz yataqlar var ki, burada da hazır qızıl, gümüş və mis alınır. Qızılın Azərbaycanda aşkar olunması demək iftihar icma dövrünə aiddir. Daha doğrusu demək eniyyəlit dövrünə, yaxud müasir terminologiya ilə desək, xalqalit dövründə bu ərazidə yaşayan insanlara məlum olub. Bu həm Cənubi Azərbaycana aiddir, həm Şimal Azərbaycana. Qızıl yataqları əsasən Kəlbəcərdə və Tərtərdə var. Dəmirli, Qızılbulaq, Vejnəli və Naxçıvanda Ordubad qrupu. Azərbaycanda olan qızıl yataqların hamısı yerli geoloqlar tərəfindən 1946-cı ildən sonra aşkar edilib. 20-30 ton arasında olur ümumi qızılın ehtiyatları. Yəni, Azərbaycanda olan, məsələn, birində deyəsən təxminən 17 tondur, dəmirli yatağında səhv eləmirəmsə, bir də orada Qızılbulaq deyəsən yatağında, orada təxminən 27 ton, 30 tona yaxındır. Məlumdur ki, torpaqlarımızın bir hissəsi 30 ilə yaxın işğal altında qalıb və bu müddət ərzində sözün əsl mənasında təbii ehtiyatlarımız, o cümlədən qızıl yataqlarımız talan edilib. Təkcə Kəlbəcərdə olan söyüdlü yatağının 112,5 ton ehtiyatı olub. Ona bir çox hallarda zod yatağı da deyilir. Təqribi hesablamalara görə Kəlbəcərdəki söyüdlü yatağından 50 tondan çox 27 ildə qızıl çıxarılıb və daşınıb Ermənistan qızılı kimi satılıb dünya bazarında. Ümumilikdə, məsələn, Vejnəlidə böyük ehtiyatlar tonlarla gümüş və digər mis, molibden və s. metallar orada çıxarılıb və istismar olunubdur. Onu da qeyd edək ki, Vejnəli qızıl yatağı zavodu müharibə zamanı ciddi dağıntılara məruz qalmıb. Vejnəli yatağı Zəngilan rayonu arasında yerləşir. Bu da həmin illərdə aşkar olunan
demək yataqdır və onun demək ehtiyatları 30 tondan çoxdur. Üçüncü yataq Qızıl Bulaq yatağıdır. Bu yataq Rusiya sülhməramları nəzarətində olan demək Ağdərə şəhərinin yaxınlığında yerləşir. Onun da ehtiyatları çoxdur. Azərbaycanda olan polimetal və filiz yataqları xarici şirkətlə bağlanmış müqavləyə əsasən 51 və 49% pay bölgüsü ilə bölünür. 51% Azərbaycanın payına düşür. Azərbaycanın qızıl yataqlarının istismarı və onların pay bölgüsü haqqında hələ 1997-ci ildə RV Investment, ABŞ-ın belə bir şirkətidir, müqavilə imzalanır. Azərbaycanda qızıl deməli, hər bir rayonda, yəni zavod üzrə, müəssisə üzrə ayrılıqda təxminən 1.7-1.8 min ton ildə təşkilləyir. Dəmirli və söyüdlü yataqlarını biz özümüz və yaxud da başqa şirkətləri cəlb edərək istismar edə bilərik. Çünki həmin yataqlar 1997-ci ildə Amerika Birləşmiş Ştatları şirkəti ilə imzalanan müqavilənin şərtlərinə daxil edilməyib. Sülhməramlıların nəzarətində olan yatağın, konkret olaraq Qızıl Bulaq yatağının qarəti əlbəttə ki, əgər hüquq nöqtəyi nəzərdən yanaşsaq, iqtisadi cəhətdən cinayət hesab olunur. Ekoloqun sözlərinə görə ermənilər tək mədənlərimizi talan etməyiblər. Həm də qızıl hasil etmək üçün torpaqlara kimyəvi maddələr ataraq çirkləndiriblər. İşğal altında olduğu müddətcə o qızıl ehtiyatlarımız bəhşicəsində dağıdıldı. Fransız şirkəti, səhv eləmirəmsə, burada daha çox iştirak edirdi və Rusiyanın bir şirkəti onlarla ortağıdır. Ermənistan Respublikasının bir şirkəti ilə bərabər bunu bizim qızıl mədənlərimizi vəhşicəsində dağıtmaq başladı. Çox böyük həcmdə ziyan dəyib ətrafımızda təbii sərvətlərə. Hələ də onun deməli qiymətləndirilməsi aparılır. Beynəlxalq hüquq atanından torpağımızda kimlərsə gəlib qanunsuz rejimlər o sərvəti istismar etsin və o ərazilərimizi sıradan çıxarsın, ekoloji cəhətdən yararsız hala salsın. Ya bu neçə gün davam edən də etirazın əsas, yəni ana səbəbi də bundan ibarətdir. İşğaldan azad olunan torpaqlardakı yataqlardan istifadə etmək üçün yeni zavodlar tikilməlidir. Qızılın tərkibindəki faydalı element o suxurların tərkibində çox azdır. Ona görə ilkin emal prosesinin ona yaxın olan yerlərdə yerləşməsi bu mütləq əslində şərtlərdən biridir. Görünür ki, Kəlbəcərdə yeni qızıl zavodunun tikilməsi məsələsi gündəmdə ola bilər. Azərbaycan daim olaraq 2 peyk vasitəsilə öz ərazilərinin müşahidəsini aparıb və bu zaman açıq-aşkar qanunsuz olaraq sərvətlərinin daşınması görünüb. Azərbaycan mənimsənən sərvətlər səbəbindən dəyən ziyana görə iddialar qaldıracaq və beynəlxalq məhkəməyə müraciət edəcək. Sadəcə dəqiqləşdirmələr müəyyən zaman ala bilər. Məndə olan məlumata görə sonuncu dəfə 88-ci ildə burada nə qədər ehtiyatın olması ilə bağlı məlumatlar var və çox asanlıqla o dövrdən bugünə qədər nə qədər bu ərazilərdə qazıntılar apardığı müəyyənləşdiriləcəkdir. Daha bir maraqlı faktı da diqqətinizə çatdıraq ki, Azərbaycanda qızıl tək mədənlərdən tapılmır. Arxeoloqun sözlərinə görə, qədimdə insanlar meyitləri əşyaları ilə dəfn etdiklərindən, qəbirlərdən də xeyli qızıl məmulatı aşkar edilib. Ən çox qızıl isə Şəmkir rayonu ərazisindən tapılıb. Ən qədim qızıl məmulatı isə Naxçıvanda aşkar olunub. Gəncə Qazax zonasında aşkar edilmiş bir sıra demək, qızıl məmulatlarının, yataqlarının Borçalı ərazisində Saqdirisi yatağı var, qızıl yatağı var və oradan götürüldüyü artıq analizlərinə müəyyən edilibdir. Eyni zamanda Kəlbəcərdə və digər Azərbaycan digər yerlərində də qızıl yataqları var və həmin o qızıl yataqlarından da qədim dövrdə xüsusilə Tunç dövrü insanları bunlardan istifadə ediblər. Hazırda Azərbaycan Ordubaddakı qızıl yataqlarından istifadə etmir. Çünki oradakı yataqların tərkibindəki qızıl vahiddən də aşağıdır. Bu da o deməkdir ki, oradakı qızılın emalı daha baha başa gəlir. Ona görə də hələlik Daşkəsən və Gedəbəy yataqları ilə kifayətlənilir. Tezliklə bu siyahıya Qarabağ və Şərqi Zəngəzurdakı qızıl və filiz yataqları da əlavə olunacaq. Aytəkin Cəlali, Tural Fətullayev, xüsusi olaraq diqqət efir üçün. Əziz tamaşaçılar, növbəti ekoloji problem bu həftə Kürün deltasında yaşandı. Son zamanlar ilin müəyyən dövründə çayda su azaldığından Xəzər Kürə qarışır. Su əks istiqamətə axaraq Salyana qədər gedib çıxırdı. Bu isə insanların içməli, təsərrüfatların suvarma su ilə təminatında ciddi problemlərə səbəb olurdu. Amma bu il qurumlar problemə unikal bir çarə tapıblar. Çayın qarşısı torpaq bəndlə kəsildi, yəni Kürü Xəzərdən ayırdılar. Nazirlik bu üsulun tələblərə cavab verdiyini bildirsə də müxtəlif ekoloqlar və yerli sakinlər narahatdır. Onlar çayda bioloji mühitin pozulacağını,
su canlıların məhvinə səbəb olacağını bildirir. Xüsusən balıqçılar təşvişdədir. Əməkdaşımız Aqil Uluxanlı Neftçalaya, Kürün Xəzərə töküldüyü nöqtəyə yollanaraq məsələ ilə yerində tanış olur. Çox pis vəziyyətdədir. İl arasında Balakür adlanan bu ərazinin bağlanmasına səbəb son illər təkrarlanan kür suyunun şoranması prosesinin, yəni Xəzərin kürə axmasının qarşısı alınmaqdır. Buna səbəb kimi ilin bu dövründə çayda suyun kəskin azalması göstərilir. Amma yerli sakinlər və balıqçılar iddia edirlər ki, kürdə su azalmır. Əslində kürün qurumasının kompleks səbəbləri var. Qlobal istiləşmə, yağıntıların azalması, qarın yağmaması, meşələrin qırılması, yeraltı suların azalması. Amma ən əsas səbəbi təbii fauna və floraya milyonlarla sərvət əldə edilməsi üçün edilən suni təsirlərdir. Yəni ana təbiətə insan müdaxiləsi. Hələ ki 4-5 metr enində olan yolla Kür çayı Xəzərə doğru axır. Amma balıqçılar deyir ki, birazdan bu bənd axıra kimi davam edəcək və Kür çayının Xəzərin qarşısı tamamilə kəsiləcək və beləliklə Kür Xəzərdən ayrı olacaq. Babalarımızdan qalan, bu gözümdə sanır, 60 yaşım var, bu Kürü mən görmüşəm.
kiçik gəmlərin, yəni balıq ovuna məşğul olan kiçik gəmlərin hərəkəti üçün həmin su aşıran maneədə eyni 5 metr dərinliyi 1 metr olmaqla məsafə saxlanılır ki, balıqlar sərbəst populyasiyasının Kürçayına və o cümlədən qayıqların hərəkətini tənzimləsin. Sakinlər problemlə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Melioratsiya və Su Təsərrüfatı, Açıq Səhmdar Cəmiyyəti, Rayon İcra Hakimiyyəti, eləcə də digər dövlət qurumlarının rəsmiləri ilə görüşüb problemlərini dilə gətiriblər. Bu ərazinin yeganə içməli su mənbəyi Kürçayıdır. Yəni bizim, mən Ekologiya Nazirinə də mafinə dedim ki, yaxşı bizi saf suyla, təmiz suyla, ekoloji təmiz suyla təmin eləyin, sonra gəlin kürü çəkin. Bu, bilirsiniz, bu cinayətdir. Bunu tarix bağışlamayacaq. Bu cəmaatın, yenə deyirəm də, bütün dolaşığı buradan, suyumuz buradan, ekoloji natarazlıq. Problemi yaradan bir digər səbəb də Kürün deltasında bir müddət öncə aparılmış qazıntı işləri olub. Bu işlər əks effekt verdiyindən mütəxəssislər problemlərin qarşısını almaq üçün həmin vaxt addımlar atdılar. Amma nəzəriyyədən çox, mövcud ərazidə yaşayanların təcrübəsi də önəmli ola bilər. Hazırki vəziyyətdə isə sakinlərin fikirləri mütləq nəzərə alınmalıdır. Əziz tamaşaçılar, son zamanlar məktəblərdə baş verən neqativ hallar, rüşvət iddiaları çoxalıb. Bu həftə də bununla bağlı bir neçə hal yaşandı. Maraqlıdır ki, hadisələrin sonu gəlmir. Yəni ki, çoxlarına sir deyil ki, müəllim pul yığırsa, çox vaxt, təbii ki, direktorun bundan xəbəri var. Direktorlar da onların əməllərini ört-bastır etməyə çalışırlar. Əməkdaşımız elə çəkiliş zamanı belə halla qarşılaşıb, direktoru özü də bilmədən özünü ifşa edib. Amma tək bununla bitmir axı. Direktorların adının hallandığı qalmaqalları Məryəm Hüseyn bir yerə toplayıb. Çıxış yollarını mütəxəssislərdən soruşub. Buyur. Çox sağ ol. Hörmətmə edəcədim. Götürdün? Son vaxtlar məktəb direktorları ilə bağlı bir çox olayların baş verdiyinin şahidi oluruq. Daha çox qayda pozuntusu halları ilə gündəmə gəlirlər. Səs yazıları yayılır, vəzifədən azad olunurlar. Paytaxtdakı 159 saylı məktəbin şagirdi Polad Seyidov sinifdə qalıb. Səbəb isə payız imtihanından kəsilməsidir. O iddia edir ki, pul versəydi sinifdə qalmazdı. 11-ci sinifdə oxumayam, amma 10-cu sinifdə saxlayıb. Bizi kesmədi, pulunu. Pulu hamı verdi, keçsəyəm, biz verməliyik ona görə. Onun əlində dediklərini təsdiqləyən səs yazısı var. Şəhərdə pul yığılır. Direktor rəhbəri etdiyi təhsil müəssisəsində rüşvət və bağlı səslənən iddiaları təkzib etdi. Bu tamamilə bir iftiradır. Onun səsi deyil məncə, çağıra bilərəm. Lakin o, səs yazısındakı müəllimi çağırmağa gedərkən üzərindəki mikrofonun açıq olduğunu unutdu. Elvira hanım, onun səsi vardır, gəlsin bir kəlmə söz deyilsin. Öyrətsin ki, deyilsin, mənim səsim deyil.
Deyirsin, benim səsim deyil, mənim şey deməmişəm. Bizdə pul yığımı yoxdur. Bir kəlmə. Bu yaxınlarda gündəmi zəbt edən belə hadisələrdən biri də Ağsu rayon Xəlili kənd orta məktəbində yaşanıb. Direktor Oktay Şıxıyevin rüşvət istəməsi ilə bağlı yayılan səs yazma sosial şəbəkələrdə müzakirə mövzusuna çevrilib. Regional Təhsil İdarəsindən Oktay Şıxıyevin işinə xitam veriləcəyi bildirilib. Lakin vəzifədən azad olunan şəxslərin yenidən direktor təyin edildiyini də görürük. Şəkir rayon Cəfərabad kənd tam orta məktəbindəki hadisəni buna nümunə göstərmək olar. Direktor Rahim Salamov ötən il belə neqativ əməllərinə görə işdən azad olunsa da yenidən işə qaytarılıb. Müəllim, şagird və valideynlər buna etiraz edərək dərsə girməyiblər. Köhnə müdür bura təyin olunur. Onlar istəmir, heç kim o müəllim kimi korrupsionerdir, o rüşvətxordur. Ona görə də müəllimlər onu istəmir. Belə hərcməcəyə görə bizim Cəhərabad kənd tam orta məktəbin uşaqları 4 yol məktəbinə, Şəkil məktəbinə və kənar məktəblərə dağılır. Məktəbdən çıxarılmış müdürü yenidən qaytarırlar, ona görə də hamımız etiraz edirik. Yəni, nəinki müdür kimi, hətta müəllim kimi də kollektivimizin heç bir üzvü o müəllimin bu məktəbdə işləməsini istəmir. Oxşar hadisələrdən biri elə bu yaxınlarda Bakı şəhəri 45 nömrəli tam orta məktəbində baş verib. Direktor Nəcibə Axundovanın şagirdlərin valideynlərindən pul tələb etməsi ilə bağlı səs yazısı yayılıb və o vəzifəsindən azad edilib. Buna baxmayaraq həmin şəxs 34 nömrəli məktəbə direktor təyin olunub. Bir-iki işim var, o düzəlsin. Siz mənə neçə uşaq yaxsınız, hamısının əlavə sizə hörmətin edəcək. Yəni, buna arxayın olun 100%. Sən eləmirsən axı, yox, dediyi biz... Nəcvə xanım, çox xayt edirəm. Yoluna qoyun. Mən qoymuram, qoymaq da istəmirəm. Çünki sən bir ildir avladırsan. İki həftə öncə keçirilən brifingdə Elm və Təhsil Naziri Emin Əmrullayev səs yazısı yayılan direktorun bir məktəbdən digərinə yer dəyişmə edilməsi məsələsinə aydınlıq gətirib. Bu xanımla söhbətdə ona bir də imkan vermək bizim üçün də, sizin üçün də, cəmiyyətimiz üçün də o qədər də səhv qərar deyil. Bütün hallarda belə olacaq deyə bir şey də yoxdur və ya belə olmalıdır deyə də bir şey yoxdur. Yəni, mən düşünürəm ki, cəmiyyət də bu məsələdə də Təhsil Nazirliyinin bu qərarını anlaşıqlıqla qarşılayacaq. Həmin direktorun 34 nömrəli məktəbdə hazırki fəaliyyəti ilə bağlı çəkiliş etmək istəsək də, Bakı Şəhər Təhsil İdarəsindən buna icazə verilmədi. Deputat Naqif Həmzəyev deyir ki, hətta təcrübəli direktorlar özlərinə arxayın olduğundan belə səhvlərə daha çox yol verirlər. Buna görə də bütün məktəb direktorlarına fərdi yanaşılmalıdır. Biz bacardığımız qədər çalışmalıyıq ki, direktorlar üçün də mütəmadi təlimlər keçirilsin, direktorlar üçün metodoloji vəsaitlər, tövsiyə xarakterli vəsaitlər verilsin, onların xarici məktəb direktoru ilə bilik mübadilələri həyata keçirilsin. Bir sözlə, bu prosesləri biz həmişə nəzarətdə saxlamalıyıq. Hazırda ölkədə 4000-ə yaxın məktəb direktoru fəaliyyət göstərir. Ekspertin fikrincə, işləməyin yaş həddinə çatma amili, saxta diploma çalışanlar nəzərə alınsa, ölkədə 800-900 məktəb direktoru əvənə bilər. Son 8 il ərzində 100-dən çox direktor vəzifəsindən azad edilib və bir çoxunda korrupsiya faktı aşkar olunub. Elə məktəb direktorları var ki, onların ümumiyyətlə diplomları belə ölkədə tanınmayıb, diplomları tanımır, amma onlar hal-hazırda məktəb direktoru kimi çalışırlar. Əlbəttə, biz bütün bunların qarşısını almaq üçün kənar təhsillər olmadan, kimlərinsə tapşırıq əsasında deyil, konkret ölkə qanunvericinin tələblərinə uyğun olaraq direktorluq funksiyalarını özündə cəmləşdirən, liderlik xüsusiyyətinə sahib olan şəxsləri direktor təyin etməliyik. Bakı şəhərində yerləşən 189-190 nömrəli tam orta məktəbin direktoru Ceyran Kuluyeva da valideynlərdən pul yığılması ilə bağlı yayılan səs yazısından sonra işdən çıxarılmışdı. Onun yerinə isə Fayaz Hüseynov təyin edilib. Güclü psixoloq olmalı direktor. Hər bir fərdlə, insanla necə davranmağı bacarmalıdır. Və elə bir situasiyalar yarananda onlardan çıxış yolunu həll etməyi də bacarmalıdır. Direktorun ən böyük üstünlükləri budur. Əgər siz özünüzdə bu xüsusiyyətləri görmürsə, mən o direktorlara müraciət edirəm, zəif xasiyyətli, zəif xüsusiyyətli, onda imtihanlara da başvurmayın və müsahibə mərhələsində qatılmayın. Zaten müsahibədə elə direktorların zəif xasiyyətlər təyin olunmur onsuzda. İnkişaf etmiş ölkələrə baxdıqda görərik ki, məktəb direktoru təhsil idarəçisidir və onların xüsusi dərnəkləri, elmi konfransları, jurnalları var. Bizdə isə standartları yüksək etmək təəssüf ki, mümkün olmur. İşin çətinliyini nəzərə alıb, məvacibin vəziyyətini nəzərə alıb,
bu peşəyə gələnlərin sayı az olduğu üçün süzgəcin dəliklərini müəyyən qədər genişlədirlər ki, rahat insanlar seçilsin. Yarım saatlik bir müsahibədə heyət tərəfindən aparılan direktorluq müsahibəsi bəlkə də həmin insan yaxşı aktyordur və ya yaxşı aktrisadır, yaxşı bir rol oynayacaq. Biz onu tanıya bilmərik. Təhsil eksperti təklif edir ki, bu sahədə bir sıra yeniliklər həyata keçirilməlidir. Bir direktor bir il asistent direktor olmadan direktor təyin olunmamalıdır. Bu insan direktorluğun sənət-sünət işlərini, gündəlik fəaliyyətlərini, menecment işlərinin hamısını görsün, öyrənsin və bütün bu gedişata bələd olsun ki, sonra o direktorluq peşəsini icra edərkən rahatlıqla bu işi icra edə bilsin. Orta ümumi təhsil müəssisələrinə direktor vəzifəsinə işə qəbul prosesi müsabiqə yolu ilə keçirilir. Müsabiqənin mərhələləri test, yazılı imtahan və sonda müsahibədən ibarətdir. Hazırda müsahibə mərhələsi davam etdirilir. Nəticədə 280-dən artıq namizəd uğur qazanaraq direktor vəzifəsinə təyin olunub. Və noyabr ayından etibarən isə növbəti müsabiqə başlanılıb, hansı ki bu müsabiqədə şagird sayı 500-dən çox olan ümumi təhsil müəssisələrinə direktorların işə qəbulu prosesidir. Test imtahanı başa çatıbdır və bu mərhələdə uğur qazanmış şəxslərlə hazırda müsahibə mərhələsi keçirilir. Nazirliyin əməkdaşı deyir ki, direktor vəzifəsinə təyin olunan şəxslər adaptasiya proqramı sayəsində işlərində daha uğurlu olacaqlar. Dekabrın 8-dən etibarən ümumi təhsil müəssisələrinə yeni işə qəbul olmuş direktorlarla adaptasiya proqramına start verilir. Proqram çərçivəsində yeni işə qəbul olmuş direktorlara strateji və operativ planlaşdırma, heyətin motivasiyasının artırılması, şagird nəticələrinin artırılması, kadr kargüzarlığı, işə qəbulun rəsmiləşdirilməsi və digər mövzularda təlimlərin keçirilməsi nəzərdə tutulur. Qayda pozan direktorlar vəzifədən çıxarıldıqdan sonra haqlarında lazımi hüquqi tədbirlər görülməlidir. Belə neqativ halların qarşısını almaq üçün məktəb direktoru seçiminə ciddi yanaşmaq lazımdır. Yalnız nəzəri bilikləri yox, namizədin xüsusiyyətləri də nəzərə alınmalıdır. Məryəm Hüseyn, Arif Məmmədov, xüsusi olaraq diqqət efir üçün. Növbəti sürətimiz satışda olan vaxtı bitmiş məhsullarla bağlı olacaq. Yəqin çoxunuz belə halla ən azı bir dəfə qarşılaşmışsınız. Bəzən marketlər vaxtı bitən məhsulları rəflərdən yığışdırmır, nəticədə onlar evimizə qədər gəlib çata bilirlər. Alıcı şikayət etdikdə isə market başlayır istehsalçını günahlandırmağa. Onlar da əksinə marketi, hətta məhsullara yeni istehsal tarixi yapışdıranlar, hələ gəlməmiş tarixi məhsulun üzərinə çap edənlər də var. Məsələ bir müddət öncə Milli Məclisdə də qaldırılmışdı. Əməkdaşımız Şəfəq Samet belə halların niyə baş verdiyini, məsuliyyəti kimin daşıdığından və onları gözləyən cəzalardan danışacaq. Görün, almışam indirində. Aha, baxın. Bu tarifə yoxdur üstündə. Mən indirimdəydim, onu götürdüm. Yəqin ki, yaxşı olur. Mən hər zaman yoxlayıb alıram, ona görə evə aparmamışam da, elə yerindəcə görmüşəm. Pendir məmulatı olub, üstündə müddəti keçmiş halda olub. Satıcılar alıb dəyişiblər, vəssalam, yəni deyiblər, hə. Amma halbuki buna diqqət yetirmək lazımdır. Ola bilər, yaxşı adam olsun, gözü görməsin, geçsin istifadə eləsin, zəhərlənə bilər axı bundan. Ya fəsadlar baş verə bilər. Mən baxmışam, onlara demişəm ki, belədir, deyiblər ki, qaytar. Qaytarmışam, yəni olur, baxıram. Alanda baxıram ki, müddəti nə qədərdir. Vaxtı keçmiş məhsullara birbaşa deməli, birinci sahibkarın özü günahkarın məsuliyyəti daşıyır. Bəzənləri, məsələn, saxlanma şəraiti də səhv olur, yəni yanlış olur. Misal üçün, mən örnək çəkim. Yumurta, məsələn, qəbul ediblər. Bunu sərin bir temperaturda saxlamaq lazımdır, amma bunlar gətirirlər isti bir temperaturda saxlayırlar. Son istifadə tarixi məhsulun rəf ömrünü göstərir. İstifadə müddəti bitən məhsulların marketlərdə satılması qadağandır. Qida məhsulları müxtəlif səbəbdən pozula bilər. Lakin səbəb nə olursa olsun, bir sıra üsullar ilə məhsulun vəziyyəti son istifadə müddətinə qədər nəzarətdə saxlanılmalıdır. Quru məhsullardır və bunlar nəmişlik yerdə saxlamaq düzgün deyil. Məsələn, qozdur, fındıqdır, badamdır və s. Riskli məhsullar var ki, misal üçün bugün doğranıb bugün satılan ət. Yəni bunlar otaq temperaturunda qala bilməz. Yəni qalsa da 2 saatdan çox qala bilməz. 0 dərəcə ilə 4 dərəcə arasında olan soyucuda 3 gün müddətində, 72 saat müddətdə satılıb bitirilməlidir. Yəni son istifadə tarixi 3 gündür. Tortların yararlılıq müddəti 36 saatdan artıq deyil. Əhali arasında səhv bir düşüncə var ki, spirtli içkilər nə qədər çox qalarsa o qədər yaxşı olar. Bu kökündən səhvdir. O xüsusi şəraitdə, xüsusi qabıda saxlanılan spirtli içkilərdən keçir.
Araqların saxlanma müddəti bir ildən artıq deyil. Hansı spirtli içkin üzərində buraxılma tarixi son yararlılıq müddəti yoxdursa belə mal almaqdan imtina etmək lazımdır. Tərkibində 10%-dən çox alkoqol olan içki məhsullarının da üzərinə son istifadə tarixi qoyulmalıdır. Lakin növündən asılı olmayaraq uzun müddət rəfdə qalan hər məhsulun keyfiyyəti azalır. Bəs marketlərdə son istifadə tarixlərinə necə nəzarət edilir? Gündəlik gələn mallara hər gün baxılır, qoyulub vitrinə. Sonra bir müddətdən sonra bir də təkrar baxılış keçirilir. Çıxmış malları, srokları, keçmiş malları qaytarıq firmaya. Firmada onları qayılır, tezə mal verilir, yaxud da mal sunmasından çıxılır. Tezəsini əvəz olunur. Məhsullarımız qəbul olunarkən tarix kontrol edilir, qəbulda baxılır tarixlərinə. İstisna halı olur ki, deməli, mal gələrkən olur içində sroku keçmiş, tarixi bitmiş məhsullar, yəni buna nəzarət olunur. Daha sonra rəflərə yığılarkən satıcılarımız tərəfindən tarix kontrol olunur. Hər gündə gündəlik mütəmadi baxılır. Market işçiləri bildirir ki, rəf ömrü bitməyinə az qalan məhsullar bir neçə gün öncədən müəyyən olunur və aid olduğu firmaya geri qaytarılır. Lakin deputat Rüfət Quliyev deyir ki, marketdə alış-veriş edən zaman uşaq qidalarının son istifadə tarixinin dəyişdirildiyinin şahidi olub. Son istifadə deməli, həmən o vaxt artıq yaxınlaşıb, deyək, 3 gün qalıb, 5 gün qalıb və təbiidir ki, o malı orada saxlamaq istəmirlər. O malı insanlar sonra görəndən sonra almayacaqlar. Mən özüm də fikrimi bildirdim və təqdim olunmadım, amma bir müştəri kimi dedim, eləməyim belə, bu düz deyil. Deputat hadisənin baş verdiyi marketin adını çəkməsə də, deyir, bu məsələni ifşa etmək hər birimizin borcudur. Belə hallar qarşısında bir nəfər deyil, hər kəs fikrini bildirməli, hüquqlarının pozulmasına icazə verməməlidir. Bəzi supermarketlərdə bu oyun mu deyim, fırıldaqçılıq mı deyim, nə deyim, bunlar yenə də var. Bunu gərək, deməli, ticarət şəbəkələrin bütün rəhbərləri, gərək nəzərə alsınlar, insanları qızıqlandırmaq olmaz. İctimaiyyəti, insanları çağırıram ona ki, siz diqqətli olun. Çox vaxtda, məsələn, kilonla alınan belə deyək, məhsullardır ki, bunlar üzərinə etiketlər vurulur və vaxtı keçəndə də üzərinə götürüb əlavə bir son istifadə tarixi vurulur ki, bu da təbii ki, insanlar alır və bilmir, aparır, qida zəhərlənmələrinə gətirib çıxardır. Məsuliyyət təbii ki, birinci növbədə sahibkarın üzərindədir. Yararlıq vaxtı ötmüş malların istehlakçılara sırınması, onların boğazına tıxınması və biz onun sonuncu ünvanı olaraq, bir istehlakçı olaraq biznes qurumları maliyyələşdirdiyimiz ora gətirib çıxardır ki, biz apteklərdə növbələrə durmuşuq, həkimxanalarda növbələrdəyik, qonşu ölkələrin klinikaları Azərbaycanlılarla doludur. Bunlar hamısı bizim həyatımızda öz mənfi izlərini qoyur. Eyyub Hüseynov deyir ki, bəzi firmalar illərdir buna görə ifşa olunsa da, ediləni üzərinə götürən, tarix dəyişdiyini qəbul edən kimsə yoxdur. O isə bu məsələnin həlli üçün bir sıra alternativlər təklif edir. Çox sayılı şirkətlər var ki, onlar mallarını ölməz bir mala çevirmək istəyirlər. Başqa sözlə, onların düşüncəsində Lomonosovun maddənin itilməsi qanunu hökm sürür. Heç zat dəyişmir, heç nə məhv olmur, bir şəkildən digər şəkilə çevrilir. Gündəlik vaxtı keçmiş mallar dükanlardan yığışdırılıb birbaşa poligonlara getməlidir və yaxud ayrı bir mala çevrilməlidir. Ola bilər ki, istehsala buraxılsın, heyvanlar üçün yem hazırlansın və s. Əgər hər hansı marketdə qida məhsulu istifadə müddəti bitdiyi halda satışda olarsa, bu, Qida Təhlükəsizliyi Agentliyi tərəfindən aşkarlanarsa, müvafiq qərarlar qəbul edilir. Hətta cərmələr də tətbiq edilir. Bu yoxlamalar zamanı məhsulların vaxtı keçməsi ilə bağlı hal öz təsdiqini taparsa, həmin məhsulların satışdan kənarlaşdırılması və məhv edilməsi ilə bağlı məhdudlaşdırıcı qərarlar qəbul olunur. Nöqsana yol verən sahibkarlıq subyektləri barədə inzibati məsul tədbirləri tətbiq edilir. Təbii ki, bu problemin həlli yolunda ictimai qınağın da xüsusi yeri var. Məsələn, istifadə müddəti keçmiş məhsulla qarşılaşan vətəndaşlar Qida Təhlükəsizliyi Agentliyinin 1003 nömrəli çağrı mərkəzinə zəng etməlidirlər və yaxud digər orqanları da xəbərdar edə bilərlər. Gərək aktiv formada buna müdaxilə eləmək lazımdır və fikri bildirmək lazımdır. Yəni dövlət də bu siqnalı alanda istənilən dövlət qurumu dərhal bu məsələ ilə məşğul olacaq. Əgər məşğul olmursa, Milli Məclisə müraciət edə bilərlər. İstənilən deputat bu məsələ ilə məşğul olacaq. Bir sıra dünya ölkələrində son istifadə tarixi yaxınlaşan məhsullara 50%-ə qədər endirimlər tətbiq edilir, yaxud satışı ödənişsiz olaraq həyata keçirilir. Lakin hələ ki bizdə bu ənənə yoxdur. Şəfəq Samet, Samir Rəsulov, xüsusi olaraq diqqət efir üçün.
Bugünlük bu qədər əziz tamaşaçılar. Növbəti şənbə günü 21:45-də görüşənə də xoş və faydalı iş həftəsi diləyi ilə sizinlə sağollaşırıq. Özünüzü qoruyun.